Bizim miting qərarımız bir neçə pozitiv məqamı ortaya qoydu. Biri ondan ibarət oldu ki, biz sübut elədik ki, hələ mitingi keçirə bilməmişik, amma artıq hamı görür ki, hökumət də bunu etiraf edir ki, biz bu qədər repressiyalardan sonra da böyük mitingləri təşkil etmək iqtidarındayıq. Bax, bu gün bunu əminliklə mən bəyan edirəm. Meydanlar açılsın, görəcəksiniz ki, necə kütləvi mitinglər təşkil edəcəyik. Bu özü çox fenomenal bir haldır. Siz təsəvvür edirsiniz, 300 nəfər siyasi məhbusun olduğu ölkədən söhbət gedir. Azad mətbuatın qalmadığı, vətəndaş cəmiyyətində divan tutulan ölkədən söhbət gedir və belə bir ölkədə siyasi qüvvələr çıxır ortalığa və onlar bu cür ağır məhrumiyyətlər altında belə 10 minlərlə insanları meydana toplayıb, hökumətə qarşı dincə etiraza səfərbər eləməyə hazır olduqlarını ortaya qoydular və xalqdan dəstək alırlar. Bu çox önəmlidir. Bunun mən altını cızmaq istəyirəm mən. Və eyni zamanda onun da altını cızmaq istəyirəm ki, bizim tələblərimiz çox legitimdir. Hətta görürsünüz, bir daha vurğulayıram ki, heç miting keçirilmədən onların icrasına başlanıb. Çünki cəmiyyətin böyük baskısı yaranıb hökumətin üzərində. Bizim heç bir tələbimizin, belə deyək, xalqın ürəyindən keçməyən bir tələb olduğunu kimsə durub deyə bilməz. Heç kim bizimlə polemika apara bilməz ki, bu tələblər sizin şəxsi marağınıza xidmət edir. Bu tələblərə sosial sifariş yoxdur. Azərbaycan xalqı bu tələbləri paylaşmır. Heç kim bizimlə bu polemikanı aparmaq iqtidarında deyil. Deməli, bizim bu günləri mövqeyimizlə Azərbaycan xalqının mütləq əksəriyyətinin mövqeyi üst-üstə düşür. Bunun özü bilirsiniz nə qədər böyük bir uğurdu? Azad mətbuatın olmadığı, ictimai rəyin formalaşmasına müxalifətin təsir imkanlarının minimuma endirildiyi, bu cür repressiv və qorxu mühitində Azərbaycanın bu fədakar müxalifəti ilə Azərbaycan xalqının mövqeyi əksər məsələlərdə üst-üstə düşür. Biz deyirik ki, siyasi məhbuslar azad edilməlidir, millətin 90%-dən artığı da deyir ki, azad edilməlidir. Biz deyirik ki, Azərbaycanın övladlarına uşaq pulu verilməlidir, pensiya aşağı salınmalıdır, insanların əmək haqları, maaş və müavinətləri qaldırılmalıdır. Azərbaycan xalqının mütləq əksəriyyəti bizim tələbimizə dəstək olur ki, bəli, bu belədir. Azərbaycan xalqının sərvətləri imkan verir ki, daha yaxşı yaşasın. Biz tələb edirik ki, seçki islahatı olmalıdır. Parlamenti də, prezidenti də xalq seçməlidir. Azərbaycan xalqının içindən o təyinatlı deputatları boş verir. Xalqın içindən kimsə çıxıb demir ki, yox, xalq seçə bilməz, o imkan verin, bunu bir adam seçsin. Deməli, xalqla bizim aramızda tam fikir birliyi var. Biz deyirik ki, bütün dünyadan təcrid olunan Rusiyanın biz yedəyində getməli deyirik. Avroatlantikadan bizim qonşularımız o Avroatlantik inteqrasiyadan bəhrələndiyi kimi, baxın, bu günləri heç bir resursu olmayan Gürcüstan, hətta Ermənistan da iqtisadi, sosial inkişafda bizdən qabağa keçib, məhz demokratik təsisatların inkişafına və Avroatlantik inteqrasiya xəttinə görə biz də o yolda olmaq istəyirik. Biz dünyanın sivil ölkələri ilə bir yerdə olmaq istəyirik. Bu qədər aparılan anti-qərb, anti-Avropa, anti-Amerika təbliğatına rəğmən yenə də xalqın mütləq əksəriyyəti bizim haqlı olduğumuzu bilir, qəbul edir. Biz deyirik ki, quru sərhədlər açılmalıdır. Quru sərhədlərin açılması ilə bağlı tələbimizi demək olar ki, Azərbaycanda hər kəs qəbul edir. Bizim mövqeyimiz ümumxalq mövqeyi ilə səsləşir. Azərbaycan xalqı Azərbaycan hakimiyyətini bütün məsələlərdə haqsız bilir. Ona görə də əziz həmvətənlər, bütün bu tələblərlə bağlı bizimlə xalqın arasında bir harmoniya varsa və Azərbaycan hakimiyyəti təkcə bizim yox, həm də xalqın qarşısındadırsa, bunun özü böyük bir siyasi qələbədir və ən önəmli olan budur. Qaldı ki, o demək ortalığa atılmış, bəzən təkrarlanan, bəzən su istifadə edib, deməli, insanlara təlqin olunan sizin vurguladığınız tezislər var. Onlarla da bağlı mən əlbəttə ki, sualdan yayınmıram, bir neçə məsələyə aydınlıq gətirmək istəyirəm. Deməli, birinci məsələ ki, biz güya bilmirdikmiş ki, mitingə icazə verilməyəcək, niyə görə biz müraciət etmişik? Birincisi, mitingə razılıq olmayacaq. Onsuz da fikri tam düzgün deyil. Bizim böyük gözləntimiz yoxdur, amma biz bunu tam istisna eləmirik. Mən bir daha bizim izləyicilərimizin yadına salıram ki, biz bu kampaniyanı başlayandan bəri gözümüzün qabağında Azərbaycan necə dəyişir. Bir həftə bundan qabaq bilmirdiniz ki, Qubad bəy azad olunacaq.
İndi nə bilirsiniz ki, bir həftədən sonra daha nələr olacaq? Bir həftə bundan qabaq bilmirdiniz ki, Azərbaycanın 40 nəfərə qədər vəzifəli şəxsinə sanksiya tətbiq olunması anons ediləcək. İndi hadisələr elə sürətlə gedir ki, heç vaxtı bunu istisna eləmək olmaz ki, ümumiyyətlə mitinglərə razılıq olmayacaq və mitinglərə razılıq olmayadığını bilirsiniz, amma yenə müraciət edirsiniz. İkincisi isə, lap tutaq ki, biz də dediyim kimi də ehtimalını yüksək saymırıq razılığın olmaqla. Biz hesab eləmişik ki, biz bunu partiyada da, Milli Şurada da, ADR partiyası ilə müzakirələrdə də biz bunun ehtimalının çox yüksək olmadığını qəbul etmişik. Amma istisna eləmirik birilərindən fərqli olaraq. Hələ də mümkün sayırıq bunu, az ehtimallı olsa da. Amma lap tutaq ki, hesab eləyək ki, həmin o bizi peşəkar tənqidçilərimizin dediyi kimidir ki, biz də bilirik ki, razılıq olmayacaq. Razılıq olmayacaq əsasdırmı ki, biz haqqımızı tələb eləməyək? Ona qalanda biz gərək heç siyasi məhdudları da azadlıq tələb eləməyək. Onları niyə tutublar? Onu biz tutdurmuşuq sizinlə birlikdə. Onların hamısını şərliyiblər, ciblərinə narkotika qoyublar, üzlərinə adam qoyublar, cinayət işi saxtalaşdırıblar. Onları niyə tutmuşlar, niyə buraxsınlar? Amma görürsünüz, məcbur olub günün birində buraxmalı olurlar. Deməli ki, əgər haqlısansa, hökumət onsuz da bu haqqı sənə verməyəcək. Bəs neyəyək? Səsimiz çıxmasın. Mitingə razılıq vermirlər, miting istəmir. Siyasi məhbusa azadlıq vermirlər, siyasi məhbusa azadlıq istəmir. Quru sərhədlərini aşmaq istəmirlər, biz də onun açılmasını istəmirik. Seçki islahatı həyata keçirmək istəmirlər, biz də seçki islahatı onda tələb eləməyək. Maaşı artırmaq istəmirlər, tələb eləməyək. Bu necə yanaşmadır? Deməli, əgər hökumət nə isə hələ bizə, xalqa o haqqımızı verməyə hazır deyilsə, bu əksinə bizdə o qənaət yaratmalıdır ki, daha israrla tələb eləmək lazımdır. Əsas odur ki, biz bilirik ki, o bizim haqqımızdır. Əgər biz onu bu gün ala bilmiriksə, bu onun nəticəsidir ki, biz onu hamılıqla tələb eləmirik. Hamılıqla tələb eləyəndə biz öz haqqımızı ala bilirik. Axı bizim nümunələr var, əziz həmvətənlər. Mən sizə bəzi məsələləri yadda salmaq istəyirəm. Lap elə bax, bu sərbəst toplaşma azadlığı ilə bağlı. Bilirsiniz, Azərbaycan hakimiyyəti neçə dəfə bu mitingləri qadağan eləyib təzədən açmalı olub? Biz asanlıqla gəlib çıxmışdıq həmin o qələbə meydanında mitinglərə. Biz asanlıqla gəlib çıxmamışdıq qələbə meydanında mitinglərə. 98-ci ildə çox böyük mübarizələr, şəhərin mərkəzindəki aksiyalar, 12 sentyabr mitingi, insanların çiynində deməli qaldırırdılar, biz oradan danışırdıq, qarşı durmalar, həbslər. Nəhayət, deməli, 2000-ci ildən qələbə meydanında mitinglərin keçirməsinə imkan verildi. Yəni 98-ci ildə yürüşlər imkanı qazandıq, biz mübarizə ilə qazandıq. Amma sonra nə oldu? Sonra deməli, seçkilərin sonunda, deməli, 2000-ci ilin noyabrında təzədən qapatdılar. Dava saldılar orada, bir sıra müxalifət liderlərinə qarşı hətta zorakılıq tətbiq olundu və meydanı dağıtdılar, qapatdılar oranı. Sonra biz necə qayıtdıq ora? 2000, deməli, ondan sonraki mübarizənin nəticəsində 2002-ci ildə bir daha qayıtdıq. 2003-cü ildən sonra bir də bağladılar. 2005-ci ilin 21 mayında şəhərin mərkəzində böyük aksiya elədik. 2005-ci ilin 4 iyununda bir də qayıtdıq. Qələbə meydanına deyirəm. Görürsünüz, neçə dəfə açıb bağlandı və bizim təzyiqlərimizlə yenidən açıldı. Sonra deməli 26 noyabr 2005-ci ildə bir daha qapadıldı. Sonra bizi göndərdilər, nə bilim, Qaradağ rayonunda hansısa bir uzaq stadiona. Amma biz razılaşmadıq. Şəhərin mərkəzində silsilə aksiyalar keçirdik. O silsilə aksiyaların nəticəsi olaraq 2013-cü ildə təzədən qayıtdıq bu dəfə məhsul stadionuna, Qələbə meydanının 100 metrliyindəki məhsul stadionuna qayıtdıq. O məhsul stadionunda da təzədən deməli bizə qapatdılar, biz onu təzədən məcburən açdırdıq həmin məhsul stadionunda. Görün, neçə dəfə bu mübarizə nəticəsində bu əldə olunub, əziz həmvətənlər, daha bir dəfə niyə olmasın ki? Deməli, bu mitinglərlə bağlı. Görürsünüz, neçə dəfə hökumət qapadır, bizim israrlı tələblərimiz nəticəsində, deməli, o mitinglərin önü açılır. İndi bu dəfə nəyə görə olmasın ki? Mən sizə əminliklə deyirəm ki, biz yenidən miting meydanlarına qayıdacaq. Mən onun sadəcə olaraq vaxtını sizə deyə bilmirəm. Bu mərhələdə mi olacaq bu? Biraz sonra mı olacaq? Amma biz ona qayıdacaq. Və bu məqsədə nail olmaqdan ötürü biz hər şey eləyəcəyik. Bəli, biz bu gün, mən sizinlə ilk gündən açıq danışdım və səmimi danışdım. Bu mərhələdə biz xalqın hamılıqla, dəstəyi ilə hökumətin üzərinə baskı yaradıb, ümumxalq ictimai rəyinin
və beynəlxalq təzyiqin nəticəsində o miting meydanlarının alınmağını istəyirik. Biz bundan ayrı olmaq istəyirik. Niyə görə? Çünki bu mərhələdə burada bir sir yoxdur. Azərbaycan cəmiyyətində hələ ki, o razılaşdırılmadan kütləvi aksiyalar keçirdib, fiziki güclə hökumətə təzyiq eləməyə hələlik hazırlıq yoxdur. O da olacaq. O da olacaq. O barədə də danışacağıq. O olacaq və əgər o vaxta qədər hökumət düzgün qərarlar verməsə, bu ictimai rəy və beynəlxalq təzyiqləri nəzərə alıb özü meydanlara açmasa, biz deməli yenə də məcbur olacağıq ki, razılaşdırılmamış aksiyalar eləyək. Ona görə də indi sizin hüququnuzu onsuz tanımırlar. Niyə tələb edirsiniz? Bu absurddur. Ona qalanda biz deməli məhz həmin o 2019-cu ilin aksiyasından sonra şəhid ailələrinə 23 il ərzində verilməyən qan pullarının verilməsinə nail olduq. Gərək onda oturaq qalardıq yerimizdə, heç tələb eləməzdik həmin o 11 min manatın şəhid ailələrinə verilməsinə. Ona ki, 23 il yox demişdilər. Amma gördünüz ki, 24-cü il hə dedilər. Bəs problemli kreditlərlə bağlı 2015-ci ildən yox deyirdilər. Amma baxın, 3 ildən, 4 ildən sonra 2019-da 850 milyon dollar, milyon manat pul ayırdılar. Problemli kreditlərin ödənməsinə, minimum əmək haqqının, pensiyanın, müavinətin artırılmasına 4 milyard manat pul ayırdılar. 53 nəfər siyasi məhbusu bir gündə azad elədilər. Deməli ki, bu gün mitingə icazə vermirlər. Siz bunu bilirsiniz, niyə tələb edirsiniz? Yumşaq desək belə deyək də yersiz iraddır. Digər irad nə idi? Təkrarlanan. Bir çoxları elə bilirlər ki, bu çox zamballı bir iraddır. Nəyə görə indi keçirdirsiniz mitingləri? Mitinglərin keçirilməsini mümkün edən çoxsaylı faktorlar var. O, hansısa bir adamın ağlına gəlməklə olmur. Çoxsaylı faktorlar var. Nədir bu faktorlar? Cəmiyyətin içində narazılığın həddi, aktiv insanların aksiyalara hazırlığı, təşkilatlardakı ovqat, beynəlxalq aləmdəki ovqat, ölkənin daxilində konkret situasiyada insanların nə istəməsi. Bunların nəticəsində biz qərar veririk. Yoxsa ki, istənilən zaman, miting qərarı verən zaman, hər zaman biri kənardan durub deyə bilər ki, niyə indi? Kimsə durub öndü bizə deyə bilərdi ki, niyə 2019-cu ilin 19 yanvarında bu qərarı verdiniz? Məsələn, mənim üçün şəxsən, mən əminəm ki, minlərlə cəfədaşım üçün bu represiyaların içində ən ağrılısı, bizi ən çox üzəni xəstə olduğu halda Gözəl Bayramlının, Xalq Cəbhəsi sədr müavini Gözəl Bayramlının, bizim xanım liderin şərlənərək həbs olunması olmuşdu 2017-ci ilin mayın 26-sında. Amma biz o zaman ancaq bir piket eləyə bildik. Özdə onun həyatına buyurdular. Onun dərmanlarından da məhrum eləmişlər və necə ki, axırda da onun ölümünə səbəb oldular. Amma o şərtlər altında, deməli, bizim imkanımız ona çatdı ki, biz Ədliyyə Nazirliyinin qarşısında, penitensiyar xidmətin qarşısında piketlər eləyək. Böyük mitingləri biz onda eləyə bilmədik. Çünki dediyim kimi, bu bir adamdan asılı deyil, əziz həmvətənlər. Bilirsiniz, kimlərsə sizdə belə təsirat yaratmasın ki, müxalifətin hansısa belə bu hərbləşdirilmiş hissələri var, elə komanda verirsən, düyməni basırsan, oradan bir diviziya adam gəlir, tökülür hansısa meydanın qabağına. Elə deyil, əziz həmvətənlər. Cəbhəçi də, Milli Şura tərəfdarı da, bizim bugünkü aksiyalarımızda iştirak edən digər müxalifətçilər, ADR partiyasının fəalları da, bu adamlar da hamı kimi normal insanlardır. Onlara da polis dəyənəyi dəyəndə canları ağrıyır. Onların da ailələri var, uşaqları var. Onlar da işdən çıxardanda, onlar da faciə yaşayırlar. Onlar da həbs olunanda ailələri ağır məhrumiyyət yaşayırlar. Və onlar hər gün hazır olmurlar belə fədakarlığı təkrar-təkrar eləməyə. Deməli, bir müəyyən bir müddət keçməlidir. İnsanlar o qədər hiddətlənməlidir və ya ümidlənməlidir ki, öz daxilindəki qorxusuna, tərəddüdünə qalib gəlsin. Biz indi əlbəttə ki, məsələn, Prezident seçkilər ərəfəsində, indi onu deyirlər, prezident seçkilər ərəfəsində biz niyə görə mitinglər eləmədik? Birincisi, biz qəfil yaxalandıq. Qrafik artıq işə düşüb. Bayram günləridir, qışın soyuq günləridir və qrafik də artıq işə düşüb. Deməli, 2 aylıq qrafikin içindədir. Biz orada nə zaman deməli miting təyin eləyək? Neçə dəfə keçsin? İndi görün, neçə müddətdir bizim kampaniyamız davam edir? Necə bunu yoxlaya? Ən önəmlisi isə, Azərbaycan dilində yaxşı söz var, deyir, xoş gəlmişsən də xoş gündə olsun. Hər gün həbslər vardı o günlərdə, hər gün. Hər gün həbslərin olduğu şəraitdə necə böyük mitinglər eləmək olar? Bu real deyil axı, bilirsiniz, kimlərsə görünür məsuliyyətsizcəsinə yanaşır bu miting işinə ki, nə var, ev götürürsən 5 nəfər adam müraciət yazıb göndərirsən Bakı Şəhər İcra Hakimiyyətinə ki, mən miting təyin edirəm, onlar da çox şüman ki, vermir icazə və salam. Xeyr, biz belə eləmirik.
Tam məsuliyyətlə xalqımıza deyirəm. Biz miting eləməyə hazır olmayanda sənəd yazıb göndərmirik. Biz əgər miting üçün müraciət ediriksə, deməli biz onu yüz ölçüb biçmişik. Deməli biz onu eləməyə hazırıq. O iqtidardayıq. Biz cəbhənin strukturları ilə məsləhətləşmişik və bu zaman konkret bax indiki zamanda bunu eləyə bilərik, o zaman biz bu qərarı veririk. Yox, əgər biz buna hazır deyiliksə, xüsusən də xalq hazır deyilsə, biz o qərarı verə bilmirik. Bilirsiniz, yalnız cəbhəçilərdən söhbət getsə, əlbəttə ki, cəbhəçilər o repressiyanın o ən tüğyan elədiyi vaxtda da səfərbər idilər. Tofiq Yaqublu bu gün həbs olundu, səhərsi günü xalq cəbhəsi izdihamlı qurultayında rejimə meydan oxudu. Hətta bizi özünə siyasi apponent görənlər də etiraf elədilər ki, bu qeyri-adi idi. Repressiyaların bu vaxtında cəbhəçilərin bu iradəsi. Amma tək cəbhəçilərin iradəsi ilə miting eləmək olmur axı. Bizə lazımdır daha kütləvi mitinglər. Biz yalnız cəbhəçilərin gücü ilə miting eləmək istəmirik. Amma hər gün jurnalistlərin, ictimai siyasi fəalların, ziyalıların, müxalifətçilərin həbs olunduğu o şəraitdə, Azərbaycan repressiya çempionu olduğu o günlərdə əlbəttə ki, cəmiyyətin içində o mitinglərə hazırlıq yox idi. Biz onu bilirdik. İndi nə dəyişib? İndi çox şey dəyişib. Mən izah edeyim. Bir, baxmayaraq ki, məsələn, biz mitingi təyin eləyəndən sonra da iki nəfər həbs olunub ictimai fəal. Amma biz mitingi təyin eləyəndən sonra olub. Bizim mitingi təyin eləməyimizə iki ay öncəsində müəyyən bir sakitlik olub. Həmin o sıravi insanlar biraz özlərinə gəliblər. Başa düşüblər ki, hətta bu 300 nəfər insanın həbs olunmağı da Azərbaycan müxalifətini bitirə bilməyib. Onlar özlərinə gəldilər, gördülər ki, biz bu zərbələri ayaqda saxladıq. Yəni, ağır zərbələr aldıq. Amma yıxılmadıq. Var bu qüvvə, Azərbaycan xalqının mitinglərə səfərbər eləyə biləcək qüvvə. Və ona görə də cəmiyyət biraz dirçəldi, özünə gəldi. Və xüsusilə də beynəlxalq aləmdən hökumətə gələn baskılar Azərbaycan cəmiyyətini biraz dirçəltdi. Başa düşdülər ki, Azərbaycanı bir ucqar, əhəmiyyətsiz ölkə kimi sahib əllərini yerləmir dünyanın demokratik qüvvələri. Azərbaycanda hüquq və azadlıqların təmin olunmasından ötürü hökumətin üzərində çox böyük baskı var. Bunu hər bir sadə azərbaycanlı gördü və biraz dirçəldilər insanlar. Bunu biz hamımız gördük. Biz onu da gördük ki, Azərbaycan hakimiyyəti Avropa Şurasına qayıtmaqdan ötürü bir dialoq başladı. Lobbiçilik eləyir. Müəyyən dövlətləri salıblar qabağa. Müəyyən vəhdlər verirlər, kimlərsə satın almağa çalışırlar ki, Azərbaycan Avropa Şurasına qayıtsın, bu məqsədlə hansısa bir əhdə hazırlaşırlar. Elə bugünkü şübhəsiz ki, Qubad bəyin ev dustaqlığına buraxılması da həmin o kompromis siyasətinin nəticəsidir. Belə bir məqamda biz nəyə görə xalq olaraq iradəmizi qoyub, üstəlik də sərbəst toplaşma azadlığını o şərtlərin içində daxil etməyək? Deməli, bir halda ki, Azərbaycan hakimiyyəti qəlbi, ürəyi Kremldə olsa da, dünya birliyindən də tam qopmağı gözə almayıb. Məhz ona görə Avropa Şurasına qayıtmaq istəyir. Nəyə görə qayıtmaq istəyir Avropa Şurasına? Çünki dünyadan tamam qopmaq istəmir. Rusiya-Belarus ittifaqının yanında görünmək tam olaraq istəmir. Mahiyyətcə var, oradadır. Amma tam olaraq, formal olaraq onların yanında olmaq istəmir. Bəli, İlham Əliyevə əlavə manevr imkanı yaradır ki, bugün Putinlə birlikdədir, 3 gündən sonra da Almaniya kansleri ilə görüşəcək. O, bu manevr imkanlarını itirmək istəmir, tam qırılmaq istəmir, körpüləri tam yandırmaq istəmir. Biz də bundan istifadə edib öz haqqımızı almaq istəyirik. Biz də ona görə tələb qoyuruq ki, bir halda ki, sən tam olaraq bu beynəlxalq qurumlardan qırılmaq istəmirsən, o beynəlxalq qurumlardakı öhdəliklərini də yerinə yetirəcəksən. Və nəhayət sizin o vurguladığınız başqa bir irad da vardı ki, razılıqla da miting olar. Bilirsiniz, bunu deyən adamlar elə İddia ilə, əda ilə bunu deyirlər ki, güya ki, Azərbaycanda işləri, peşələri razılıqsız mitinglər keçirmək olur. Çox təəssüf ki, həmin adamlar ümumiyyətlə mitingləri biz eləyəndən eləyənə görürlər. Mən çox üzr istəyirəm, təvəzzükarlıqdan biraz uzaq olsa da, son 10 ildə 1-2 istisna ilə ölkədəki bütün kütləvi aksiyaları, istər razılıqla olsun, istər razılıqsız olsun, biz eləmişik onu. Hətta bu adamlar danışanda, internetdə istifadə eləmək istəyəndə başqa şəkil tapmırlar ki, təqdim eləməyə. Özlərinin materiallarında da bizim şəkilləri istifadə edirlər. Bizə indi deyirsiniz ki, razılıqla miting olar. Bəs o razılıqsız mitinglər kim eləyib? Bütün o razılıqsız mitinglərə Azərbaycan tarixində həmin o 12 sentyabrdan bizim deməli miting mübarizəmiz gəlir. 2005-ci ildə 30 min adamdan oturaq mitingə qədər, 19 oktyabr mitinginə qədər, ondan qabaq 17 noyabr dirənişinə qədər və nəhayət
Dünən yox, sırağa gündür ki, 2022, 2023-cü illərdə 4 aksiya keçirmişik. Hər dəfə yüzlərlə cəfəçi saxlandıq. Həmin o razılıqsız aksiyaları da bir qayda olaraq biz eləmişik. Həmin o Targovdakı aksiyaların mütləq əksəriyyətini biz eləmişik. Ona görə də, əziz həmvətənlər, o da ciddi arqument deyil. Onu eləyən adamlar zərurət yarananda və əlbəttə ki, insanlar hazır olanda yenə də eləyəcəklər. Mən bir daha vurğulayıram ki, bizim bəli, gündəmimizdə o da var. Bu saat deyil. İstəyirəm aydınlıq olsun. Bu saat deyil, çünki biz hələlik Azərbaycan cəmiyyətinin böyük çoxunluğundan o sifarişi almırıq ki, onlar da hazırdırlar. Bilirsiniz, biz xalqın o etiraz kütləsindən, o etiraz elektoratından, protest elektoratından çox qopmaq istəmirik. Onların gedə biləcəyi sürətlə hərəkət eləmək istəyirik. Çünki əks təqdirdə biz hardasa təklənirik. Baxın, eyni adamlar durublar orada. İndi biz gedib razılaşdırılmadan aksiya eləyəndə və o aksiyada bir neçə yüz adam iştirak eləyəndə də durub nə deyəcəklər? Bilmirsiniz ki, bu bir neçə min, bir neçə yüz adamla bu hökumətə heç eləmək olmaz. Nəyə görə xalqla birgə hərəkət eləmirsiniz? Nəyə görə xalqın dəstəyini təmin eləmirsiniz bu razılaşdırılmamış aksiyalara? Yəni o kənardan durub quf qoymaq istəyən üçün həmişə imkan var. Ona görə də onlara fikir vermədən biz öz işimizi görməliyik. Və nəhayət bu müxalifətə müxalifətçilik fenomeni haqqında çox qısa onu vurğulamaq istəyirəm ki, bu yeni fenomen deyil ki, bilirsiniz, bu xüsusən siyasi təcrübəsi olanlar indi məni başa düşəcəklər. İndi hal-hazırda müxalifətə müxalifətçilik eləyənlər müxalifətə müxalifətin mən unutmuşam 5-ci nəslidir, 6-cı nəslidir. Bilirsiniz, bütün zamanlarda ya deməli 3-cü qüvvə adı ilə meydana çıxıblar, ya yeni qüvvə deyiblər, ya heç kimi bəyənməyənlər olublar, ya deməli konstruktiv müxalifət adı ilə çıxıblar ortalığa, amma öz imkanlarını, resurslarını yönəldiblər kimə qarşı? Canı, azadlığı, sağlamlığı bahasına insanların hüquq və azadlıqlarını təmin eləməkdən ötürü qurbanlar verən insanları gözdən salmağa. Bununla kim uğur qazanıb ölkədə? İndiyə qədər mən soruşuram. Baxın, indi mən bilirsiniz ki, bu adları çəkib əlavə mübahisələr yaratmaq istəmirəm. Niyə görə? Çünki istəmirəm ki, bizim hökumətlə olan mübahisəmizin önünə keçən başqa bir polemika olsun. Bəli, bizim problemimiz hakimiyyətləndir. Hakimiyyəti qəsb etmiş qruplandır. Azərbaycan xalqını hüquq və azadlıqlarından məhrum eləmiş qruplandır bizim mübarizəmiz. Ona görə də mən burada başqa-başqa adamlarla haqqında danışmaq istəmirəm. Amma siz özünüz bir tarixi bir gözünüzün qabağından keçirin, baxın, görün. Uzun illər ərzində bu müxalifətə müxalifətçilik missiyası eləyən adamlardan hansı siyasətdə uğur qazana bilir? İnanın ki, indi də bu mümkün olmayacaq. Çünki bu, ona görə yox, biz belə möhkəmik, bizə qarşı kim getsə belə o uduzacaq. Bunu məqsədlə demirəm mən bunu. Bu politoloji olaraq mümkün deyil ki, belə bir dərin qütbləşmə olan toplumda əhalinin 80-90% hər cür sərvətlərdən, hüquqlardan, azadlıqlardan məhrum edilmiş bir toplumda həmin o 80-90% ürəyindən keçənləri tələb eləyən, sadəcə tələb eləyən yox, onların reallaşması üçün azadlığını qurban verən, sıralarından 50 nəfərdən artıq siyasi məhbus vermiş, sıralarından minlərlə insan işini itirmiş, 300 nəfərə yaxın insan inzibati həbs yaşamış, fədakar bir qüvvəyə qarşı getməklə sən o insanların rəğbətini necə qazana bilərsən? Ona görə də onu çox, belə deyək, böyük problem kimi saymaq lazım deyil. Ya bu işdə olan adamlar hansı mərhələdəcə səhv yolda olduqlarını başa düşəcəklər, yaxud da Azərbaycan xalqının hüquqları uğrunda mübarizə aparan qüvvələrə qarşı aparılan o daimiyə çevrilsə bu kampaniya özlərini nüfuzdan salacaq. Necə ki, indiyə qədər bu işlə məşğul olanların heç biri uğur qazanmayıb. Bundan sonra da Azərbaycanda müxalifətə müxalifətçiliklə yox, müxalifət olmaqla, prinsipial müxalifət olmaqla, müxalifətçilərlə yox, rejimlə mübarizə aparmaqla yalnız uğur qazanmaq mümkün olacaq.